Axşam saatlarında Ukraynanın bir sıra regionlarında hava xəbərdarlığı hücumu ilə bağlı elan edilib. Ukrayna mətbuatının verdiyi məlumata görə, Kiyev sakinlərinə pilotsuz təyyarələrin hücumu təhlükəsi ilə bağlı xəbərdarlıq edilib. Prezident aparatının rəhbəri Andrey Yermak da həyəcan siqnalına əməl etməyə çağırıb. Bundan başqa qeyd edilib ki, Ukraynanın hava hücumundan müdafiə sistemləri bazar ətəsi Kiyevin bir rayonunda Rusiya pilotsuz təyyarələrini vurub. Bunu Kiyev şəhəri hərbi administrasiyasının rəhbəri Sergey Papko bildirib o LAV edib ki, pilotsuz təyyarənin qalıqları Kiyevin qərbində yerə düşüb və qeyri-yaşayış binasında 200 kvadrat metr sahədə yanğınna səbəb olub.